Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Rusiya Hərbi Hava Desantı Qüvvələrinin komandanı General Polkovnik Andrey Serdyukov desantçıların Ukraynadakı böyük itkilərinə görə öz vəzifəsindən uzaqlaşdırılıb. Bu barədə Müharibə Araşdırmaları İnstitutu öz mənbələrinə istinadən məlumat yayıb. Yeni xəbərin məlumata görə, 2014-cü ildə Krımın ələ keçirilməsi əməliyyatına rəhbərlik edən Serdyukov daha sonra Suriyadakı Rusiya hərbi qruplaşmasına da başçılıq edib. Bu ilin yanvarında o, etirazları yatırmaq üçün Qazaxıstana gətirilən kontingentinin komandanı olub. Onun yerinə Mərkəzi Hərbi Dairənin hazırki qərargah rəisi, əslən Ukraynanın Donetsk vilayətindən olan General Polkovnik Mikhail Teplinski təyin edilib.